düş başlı yandı sefer ben olmuşum bir olmuşum bir olmuşum. Kardeşler, müeyyen sebeplere göre huzur mermimizi meclisimizde iştirak edebilmeyiz. Yarın huzur mermim bir almışlayalım. Rayonların şöbe reisleri burada iştirak ediyor. Cemiyetten iştirak edenler onlar da bir almıştır. Şimdi arkadaşlar söz vermişiz. Huzur vermemin bizim uçanlara hediyesi var. Mezal ve nişanlar var. Yoldaşımız olanların seçici. Arkadaşlar, Allah her birinize can sağlık etsin. Bizim Azerbaycan Vatan Muharebesi veteranlarının sədri Füzuli Rıza Quliyev bir iki günde üzülü sebeplerden burada iştirak edilmedi. Ama bizim şöbe sədrlerimiz var. 5 rayon şöbe sədrleri burada iştirak edilir. Allah her birisine Füzuli Məlim başta olmaqla can sağlık etsin. Buradaki bütün dövüşçülere Allah kömək olsun. Sizin kadar dağılırım. Elə her birimiz ürəyimiz vətənə döyünən insanları bir iki gündə Füzuli müəllimin salamları sizlere çatdıran Vahid müəllimin, Füzuli müəllimin, Elmar müəllimin, Niyazi müəllimin, Hadi İslamın her birisinin salamları sizlere çatdıran Allah Füzuli müəllim başta olmaqla her birinizə can sağlığı versin. Öpürəm sizi bağrımda basıram. Ve Koronboy Vətən Muharibəsi veteranlarının sədri Elvar müəllimin bu dəvətini qəbul edin. Yaxınlaşan təbriklərimizdə qürur dolu bir sözlərimizi bildirir. Sözü verərdik Həbib qardaşımıza, bəyanət qardaşımız, Həbib qardaşımız, Ramiz qardaşımız, Polat qardaşımız, hər birisi buradadırlar. Öz sözlərini desinlər. Əzizlərim, hamınızı salamlayıram. Bugün 90 minlik Azərbaycan Vətən Müharibəsi Veteranları Birliyinin üzvləri adından bu torpaqların alınmasında qanı tökülmüş, şəhid olmuş qardaşlarımızın hamısına Allah rəhmət eləsin. Sərt qalanlara hansı ki bir vurduların nümayəndələr iştirak edir. Hamısına bugünkü gündə can sağlığı arzuluyorum. Allah'tan arzu edirəm ki, hamınız dünən gördünüz ki, 12 iyun 24. tarixdə Akıncı Rus qoşununun nümayəndələri Azərbaycan torpağından çıxdı. Bu az qələbədir. Bu qələbədə bizim hamımızın payımız var. Ona görə hamımızı təbrik edirəm. Bizim simamızda bütün Azərbaycan xalqını təbrik edirəm. Gün o gün olsun, ara çayrı notaylı mutaylı Azərbaycan birləşsin. Göyçə, Zəngəzur, Ermənistan torpaqlarının hamısı, yəni Azərbaycanlara xas olmuş Azərbaycanların ana vətəni olmuş torpaqların hamısının qayıtmasını Allah qoysa, Allah imkan verər, biz hamımız onu görərik. Bugünkü gündə hamımıza bir daha xoş günlər. Sağlamdan arzu edirəm, Allahdan arzu edirəm, neçə belə bayramlar qeyd edirəm. Hamımızı bir daha bu bayramlar günü münasibətindən təbrik edirəm. Tədbir şəxsi iştirakçılarını salam edirəm. Tədbirin təşkilatçısı olaraq Qasım müəllim, Sırlar müəllim başvurmaq şərti ilə bütün Koronboy briqadasını başda Qasım müəllim olmaq şərti ilə təbrik edirəm. Şamyanın alınmasında, Şamyan rayonunun alınmasında bütün əziyyət çəkən oğlanların, nəinki Şamyan, bütün Azərbaycan işğalda olan torpaqların azad olunmasında iştirak edən bütün qardaşlarımızın hamısını ürəkdən təbrik edirəm, Azərbaycan xalqını təbrik edirəm. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Bizim millətimizə belə şən, gözəl tədbirlər keçirmək yaraşır həmişə. Demək, gülmək bugündən sonra. Allah hamını qorusun. Burada iştirak edənlərin, əziyyəti olanların hamısına da təşəkkürümüzü bildiririk. Azərbaycan Vətən Müharibəsi veteranları adına. Sağ olun. Sağ olun.
Allah sizin şəhidlərinizə bərəkət eləsin. Hazırlayıb sizə bitirəcəyiniz sözü çatdırırsınız. Mən də sizin hər birinizi Azərbaycan Vətən Müharibəsi veteranları İctimai Birliyinin sədri Füzuli Rzaquliyevin adına, təşkilat işləri üzrə Mavin Vahid müəllimin adına, Niyazi müəllimin adına hər birinizi təbrik edirəm. Hər birinizə can sağlığı, uzun ömür arzulayıram. Allah qardaşlar sizlərə qorusun. Allah bu tədbiri, bu məclisi belə yüksək səviyyədə hazır edən qardaşlarımıza can sağlığı versin. Lazım əlum, Allah sizə can sağlığı versin. Elman əlum, Allah sizə can sağlığı versin. Bir daha hamınızı salamlayıram. İnşallah yaxın vaxtlarda torpaqların son çazatı Xan kəndində, Xocalımızda da belə tədbirləri hər birinizi yaxın vaxtlarda Xan kəndində görmək arzusuyum. Bir daha hər birinizi təbrik edirəm. Allah hər birinizə can sağlığı versin. Sağ olun. Hər vaxtınız xeyir olsun. Bütün müharibə veteranları əvvəlcə Göranboy rayonunun Azərbaycan Vətən Müharibəsi Veteranlar İctimai Birliyinin sədri Elmar müəllimi bugünkü gündə bizi bura dəvət etdiyi münasibəti ilə ona təşəkkürümü bildirirəm. Can sağlığı arzulayıram. O cümlədə bugün hansı ki vaxtı var idi ki biz Şamiyan deyirdik, indiki zamanda biz bura Ardəkən qanı baharsına, qol gücünə alınan bir torpaq. Bu torpaq nəyə görə qol gücünə deyirəm? O vaxtı bizim nə texnikamız var, bizə bir söz yox. Biz qol gücünə hərəkət edəsmişik, qol gücünə biz döyüşmüşük.